Ötən gecədən etibarən paytaxt Bakıda geomaqnit qasırğası müşahidə olunur. Zəif səviyyəli qasırğa bu gecə saat 03:00-dan etibarən hiss edilməyə başlayıb, səhər saat 6-da bir qədər şiddətlənib. Səhər saat 09:00-dan 12:00 aralıqlarında nisbətən güclənərək yerini güclü geomaqnit qasırğasına verib. Günorta saat 12:00-dan isə müşahidə edilən qasırğanın təsiri zəifləyəcək. İyunun 12-sinə qədər ölkə ərazisində kiçik pozuntularla Maqnit qasırğası müşahidə ediləcək. Qeyd edək ki, geomaqnit qasırğası meteohəssas yaşı 60-dan yuxarı olan insanlar və hər hansı bir xəstəlik olan insanlarda narahatlıq yarada bilər. Belə günlərdə baş ağrısı, baş gicəllənmə, ürək bulanma, əzələ və oynaqlarda ağrı və yuxusuzluq halları baş verə bilər. Geomaqnit qasırğasının sağlamlığa mənfi təsirini azaltmaq üçün telefon, kompüter, planşet, televizor kimi əşyalardan minimum istifadə edilməlidir.